Mübaş, sabahınız xeyirli olsun. Haradasınız? Eşidirik sizi, buyurun. Sabahınız xeyir, İslam. Kiyevdəyəm. Bəli. Ukraynada paytaxt Kiyevdəyəm. Kiyevdə hələ də düzdür. 3-4 gün əvvəllə müqayisədə kommunal məhdudiyyət bir qədər yaxşılaşsa da, yəni belə deyək də 3 gün 2 sırağa günə qədər, 6-cı günə qədər demək olar ki 3 gün dayanmadan şəhərin elektrik enerjisi tamamilə kəsilmişdi. Su verilişində ciddi problemlər var idisə, artıq 6-cı gündən etibarən fasilə ilə də olsa verilir. Buna baxmayaraq çox ciddi xəbərdarlıq var ki, bütün Ukrayna üzrə yenidən raket hücumu gözlənilir. Bunu hətta ötən axşam Ukrayna prezidenti Vladimir Zelenski də özü də ilk dəfə olaraq müharibə dövründə ilk dəfə olaraq xəbərdarlığı çıxdı. Çox belə hətta çox ciddi xahişlə insanlara, əhaliyə çox ciddi xahişlə xəbərdarlıq bildirdi ki, yeni bir hücum gözlənilir. Çox təəssüf ki, düşmənin əlində yenə də çox iri həcmli raketlər var və bu hücum bizi gözlənir və insanlardan, xalqdan yalvarış formasında xahiş etdi ki, həyəcan siqnalları olanda sığınacaqlara getsinlər və əmrəliyə, birliyə çağırdı. İnsanları birliyə çağırdı. Çünki bu raket zərbələrinin nəticəsində biz artıq bunu görmüşük. Çox ciddi kommunal fəsadlar yaşanır. İşıq, elektrik verilişi ilə bağlı, suyun verilişi ilə bağlı. Özdə nəzərə alsaq ki, hazırda Ukraynada xüsusilə əsasında paytaxt Kiyevdə çox sərt qış fəsli keçir və nəzərə alsaq ki, bu raket zərbələri yenidən olarsa, əvvəlki zərbələrin nəticəsinin, fəsadların hələ də tam aradan qaldırılmadığı bir fonda yenidən bir ağır kommunal fəsadlar yarada bilər Ukraynada. Bunun nəticəsini, bunun sonrasını təsəvvürləmək bu qədər adamı çox təsəvvürləmək belə çətindir. Ümumilikdə Ukraynada gedən müharibədə son günlər əsasən xəbərlər bundan ibarətdir ki, Zaporojye və Donetsk istiqamətində Rusiya ordusu gələn məlumatları sırasında bundan ibarətdir ki, Rusiya ordusu daha çox hərbi gücünü cəmləyir və çox iri həcmli hücum gözləyirlər Rusiya ordusu tərəfindən. Ukrayna ordusu bu istiqamətdə müdafiəni bu istiqamətdə təşkil etməyə cəhd edir. Hətta ötən axşam Zelenski öz müraciətində də bildirdi ki, hazırda əsasən də bu gözlənilən geniş miqyaslı raket hücumu fonunda Ukrayna ordusu çox ciddi müdafiəyə hazırlaşır. Aydın da aydın mübariz. Təşəkkür edirik bu informasiyaları bizlə bölüşdüyünüz üçün. Çox sağ olun. Sağ olun. Əziz tamaşaçılar, əməkdaşımız Mübariz Aslanov idi. Təbii ki, son hadisələri, son baş verənləri bizim nəzərimizə çatdırdı. Hələ də qeyd elədiyi kimi, kommunal təminatda problemlər davam etməkdədir və Ukraynada ciddi hücumların gözlənildiyi deyilir.